Herkese salam. Bugünkü mövzumuz disleksiya haqqında olacaq. Disleksiya nədir? Hansı əlamətlərlə uşaqlarda özünü göstərir? Hansı səbəblərdən yarana bilir? Və disleksiyalı uşaqlara necə yanaşmaq lazımdır? Bunlar haqqında qısa şəkildə məlumat verəcəm. Öyrənmə çətinliyi olaraq bilinən disleksiya, fərdin normal zəkaya sahib olmasına baxmayaraq, özünü dildə, yazmada və oxumada bacarıqlarında müəyyən problemlərin yaranmasına gətirib çıxardan xüsusi bir öyrənmə pozuntusu kimi göstərir. Ümumiyyətlə, disleksiyaya malik olan şəxslər müəyyən danışıq səslərini tanısalar da, onların belə deyək ki, hərflərlə, sözlərlə arasında olan əlaqələri öyrənməkdə çətinlik çəkirlər. Oxuma pozuntusu, oxumada olan çətinlik kimi bilinən disleksiya müəyyən qədər diqqətə və hafizəyə də təsirini göstərir. Və qeyd etdiyimiz kimi, disleksiyalı olan uşaqlar və yaxud da ki, yetişkinlərin əqli inkişafında, yəni zəkasında heç bir gerilik olmur. Bunlar normal əqli inkişafı, normal zəkaya, normal intellektə malik olan insanlar olurlar. Sadəcə qeyd etdiyimiz kimi, disleksiya dildə, yazma və oxuma kimi bacarıqlarda müəyyən problemlərin, çətinliklərin yaranmasına gətirib çıxardan bir xəstəlikdir. Disleksiya məktəb yaşından öncəsindən artıq belə deyək ki, uşağın yavaş-yavaş dil açmağa, danışmağa başladığı dövrdən etibarən müəyyən problemlərlə artıq özünü göstərməyə başlayır və məktəb öncəsi dövrdə disleksiya bu kimi əlamətlərlə daha çox özünü göstərir ki, danışmada gecikməyin olması, gec danışma, yeni sözləri öyrənmədə çətinlik, onların yavaş öyrənilməsi, səs sırasının qarışdırılması, oxşar səslərin ayırd edilməsində olan çətinlik, hərflərin, rəqəmlərin və rənglərin adlarını xatırlamaqda çətinlik, onların adlarını çətinliklə öyrənmək və belə deyək ki, istiqamətlərin və zamanla bağlı olan anlayışların öyrənilməsində çətinliklər kimi özünü göstərə bilir. Məsələn, deyək ki, sağ və sol tərəfini ayırt edə bilməmək, onların adlarını öyrənməkdə çətinlik, dünən, bugün, sabah kimi zaman anlayışlarını öyrənməkdə çətinliklər kimi əlamətlərindən özünü göstərir. Artıq məktəb dönəminə gəldikdə isə bu çətinliklər, bu problemlər daha qabarıq şəkildə özünü göstərir. Çünki qeyd etdiyimiz kimi, disleksiya daha çox oxumada özünü göstərən problem kimi bilindiyi üçün, artıq bu dönəmdə uşaq yavaş-yavaş oxumağı, yazmağı öyrəndiyi üçün burada yaranan çətinliklər daha qabarıq şəkildə özünü göstərməyə başlayır. Məktəb dönəmində isə disleksiya bu kimi əlamətlərlə uşaqlarda özünü göstərir ki, hərfləri, hecaları öyrənmədə çətinlik, yazıları oxumaqda olan çətinliklər, müəyyən səsləri və hərfləri ayırd etməkdə çətinlik, yəni oxşar olan səsləri və yaxud da ki, hərfləri bir-birinə qarışdırmaq, onları ayırd edə bilməmək, hərfləri və bəzən də bəzi rəqəmləri tərsindən yazmaq, məsələn 6, 3, 9 kimi rəqəmləri tərsindən yazmaq, oxşar olan rəqəmləri bir-biri ilə qarışdırmaq, yazı yazarkən və yaxud da ki, oxuyarkən müəyyən səslərin və yaxud da ki, yazıda müəyyən hərflərin buraxılması, müəyyən sözlərin unudulması, sətirlərin buraxılması, hər hansı bir mətni oxuyarkən, ən sadə, belə deyək ki, riyazi əməlləri yerinə yetirmədə bəzi çətinliklər ki, də özünü göstərir, hansı ki, bu toplama, çıxma, vurma, bölmə kimi əməliyyatları yerinə yetirmədə çətinliklər özünü göstərə bilir. Və bu uşaqlar, belə deyək ki, sözləri digər uşaqların gördüyü kimi görə bilmirlər, onlar kimi oxuya bilmirlər. Məsələn, deyək ki, dəftər sözünü götürək, burada hecaları bir-birinə qarışdıra bilirlər, sonrakı hecanı əvvəldə oxuya bilirlər və yaxud da ki, sözü tərsindən görə bilirlər, oxuya bilirlər. Məsələn, deyək ki, 62 yazısını 26 kimi oxuyub yaza bilirlər. Yəni, bu kimi çətinliklər özünü göstərir oxuda və bu da normal olaraq uşaqların oxuma sürətinə də təsir göstərir. Normal oxuma sürətindən yaşına görə daha yavaş oxuyurlar və bu çətinliklər eyni zamanda oxuda özünü göstərdiyi kimi yazıya da təsir edir və yazıda da müəyyən problemlər ortaya çıxır. Və eyni zamanda disleksiyası olan uşaqlarda digər uşaqlarla ünsiyyətdə özünü ifadə etməkdə də müəyyən çətinliklər özünü göstərir və bu çətinliklər bir sıra öz növbəsində psixoloji problemlərin də yaranmasına gətirib çıxardır. Digər yaşıdları kimi normal şəkildə oxuma və yazma bacarıqlarına sahib ola bilmədikləri üçün bu onlarda yetərsizlik duyğusu yarada bilir, özgüvənlərini aşağı sala bilir, özlərini normal şəkildə ifadə edə bilmədikləri üçün, normal şəkildə ünsiyyət qura bilmədikləri üçün adaptasiyada çətinlik çəkirlər, ünsiyyət problemləri yaranır və özgüvənləri aşağı düşür, bu onlarda həyəcan yaradır, təşvişin yaranmasına səbəb ola bilir, aqressiya yarada bilir. Etibarilə uşaqlar dostlarından, müəllimlərindən, məktəbdən getdikcə uzaqlaşmağa başlayırlar. Disleksiyanın yaranma səbəblərinə gəldikdə isə burada bir sıra faktorların rol oynadığını qeyd edə bilərik. Ümumiyyətlə, onun anadan gəlmə problem olduğunu nəzərə alsaq, burada genetik faktorun rolundan danışa bilərik. Deməli, araşdırmalar da müəyyən etmişdir ki, disleksiyası olan uşaqların 40%-ində, onların bacı və qardaşlarında, 49%-ində isə valideynlərində oxşar şəkildə öyrənmə çətinlikləri, öyrənmə pozuntuları özünü göstərir. Digər bir səbəb isə hamiləlik zamanı özünü göstərən problemlər ola bilər ki, hansı ki, dölün beyninin inkişafında müəyyən fərqliklərin yaranmasına gətirib çıxarda biləcək hər hansı infeksiya, xəstəliyin yaşanması, erkən doğum halları və hamiləlikdə
beyin inkişafının normal şəkildə olmamasına gətirib çıxarda biləcək bəzi problemlər disleksiya riskini artıra bilir. Ümumiyyətlə, disleksiya yaşam boyu sürən bir problemdir. Buna görə də disleksiya nə qədər tez müəyyənləşdirilsə və tez müdaxilələr olunsa, bir o qədər də çox inkişaf əldə edilə bilər. Çünki disleksiyanın hər hansı bir konkret müalicəsi yoxdur, hər hansı bir dərmanı yoxdur ki, həmin dərmanı uşağa verək, bu uşaq bunun artıq sağalsın, disleksiyası aradan qalxsın. Buna görə də tez müəyyənləşdirilib, tez müdaxilələrin olunması çox önəmlidir. Müalicəsində isə valideynlərin rolu ilk növbədə çox böyükdür. Çünki bəzən valideynlər bunu anlamırlar, uşaqda disleksiya olduğunu bilmirlər və bunu uşağın məsuliyyətsizliyi, oxumaq istəməməsi, oxumağa olan həvəssizliyi kimi görürlər və uşağı burada günahlandırırlar. Ona görə də valideynlərin yanaşması ilk öncə uşaqlara qarşı düzgün olmalıdır. İkinci formada isə onlara mütləq şəkildə müəyyən, onlar üçün xüsusi özəl dərs olmalıdır ki, hansı ki müəyyən öyrənmə metodikaları, öyrənmə texnikaları vasitəsilə normal şəkildə oxuma və yazma bacarıqlarına sahib olsunlar. Və qeyd etdiyimiz kimi bu uşaqların hər hansı bir zəka geriliyi olmadığı üçün, hər hansı normal, yəni əqli inkişaf malik uşaqlar olduqları üçün erkən müdaxilələrlə müəyyən bu qeyd etdiyimiz öyrənmə metodları, texnikalarını öyrənməklə digər yaşıdları ilə bərabər səviyyəyə gəlib çatmaları daha rahat olacaqdır, daha asan olacaqdır. Və bunu qeyd edə bilərik ki, mütləq şəkildə bu disleksiyanın aradan qaldırılması zamanı bu disleksiya ilə işləyən terapevt, valideynlər və xüsusilə də məktəb müəllimləri birgə şəkildə iş aparmalıdırlar ki, uğurlu bir nəticə əldə edə bilsin, hər hansı bir inkişaf görülə bilsin. Çünki valideynlərlə yanaşı eyni zamanda müəllimlər də bu uşaqlara belə deyək ki, o yazma və oxuma bacarıqlarını nəzərə alaraq, onlara uyğun olaraq o uşaqlara yanaşmağı bacarmalıdırlar düzgün şəkildə. Bugünkü mövzu ilə bağlı danışacaqlarım bu qədər idi. Gələn videolarda görüşənədək.